Azərbaycan əhalisinin damarlarını tıxayan trans yağlar. Həkimlər bildirir ki, Azərbaycanda damar tıxanmaları gəncləşib. İndi 40 yaşından sonra damarı açıq, normal insan tapmaq çətindir. Gənc qadınların hamiləlik dövründə damarları tutulur. Varikoz, tromboz, kişilərdə ürək əsas damar tutulması, infarkt, uşaqlarda qan pozulması, nevroloji xəstəliklər, ürək-damar problemləri. Hamısı damar tıxanmasının nəticəsidir. Mütəxəssislər əhalidə kütləvi şəkildə damar tutulmasının səbəbini qidalanmada və yağlarda görür. Bu yağların başında isə trans yağlar gəlir. Trans yağ süni yolla alınan modifikasiya olunmuş molekuldur. Bu molekul margarin və rafinə olunmuş yağların tərkibində olur. Hər bir tərkibində rafinə olunmuş yağ və margarin olan qida məhsulunun içində bu molekul yaranır. Trans yağları insan orqanizmi həll etmir. Qan onu daşıya bilmir. Qaraciyər tanımır. Damarlarda çöküntü yaradır. Ona görə də neçə kilometrlərlə uzanan və bütün orqanları qan və oksigenlə təmin edən arteriyalar, venalar, hətta kapilyarlar da trans yağların əsirinə çevrilir. Trans yağların orqanizmə sübut olunmuş zərərləri. İmmuniteti zəiflədir. Süd verən qadınlarda südü azaldır. Kişilərdə testosteronu zəiflədir. Ürəyin işemik xəstəliyi, ateroskleroz, magistral damarları tutur. Görməni zəiflədir. Pilənmə, diabet, stresə davamlılığı azaldır. Sonsuzluq yaradır. Sifrənizdəki trans yağları tanıyın. Keyfiyyətsiz, ucuz kərə yağı, buterbrod üçün yağlar, rəfinə olmuş bütün bitki yağları, ağ un məmulatları, ağ çörək, friterdə bişirilmiş bütün fast food növləri, kartof fri, südlü şokolad, dondurma, qaymaq, kremli desertlər, mağazada satılan bütün növ konditer məhsulları, şiniyyatlar, qəhvəyə qatılan quru qaymaq, kalbasa, sosis, quru şorbalar, dondurulmuş yarım fabrikatlar, mayonez, ketçup, pendirli soslar. İstənilən yağlı qida və ən yaxşı yağda hazırlanmış yemək mikrodalğalı sobada təkrar yüksək həddə qızdırılan kimi onun tərkibində trans yağ əmələ gəlir. Dəfələrlə yeməyi isidib yemək buna görə zərərlidir. Həkimlər bildirir ki, bir insan əgər trans yağdan imtina edib tamamilə qəbul etməsə, onun orqanizmində olan bütün bu yağ qalıqları 3 ilə təmizlənəcək. Özünü qoru. İnsanlar onun ömrünü qısaldan, yaşadığı həyatı da həkimlərə, dərmanlara möhtac edən, qəfil ölümlə arzularını yarımçıq qoyan trans yağlarla mübarizəyə başlamalıdır.